Salam, hörmətli xeyir dəyərli kanal izləyicilərimiz. Bugün sizlərə Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksində 2 otağa düzəlmə mənzili təqdim edirəm. Mənzilimiz 7 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 2 otağa düzəlmə. Mənzilimiz onu da qeyd edim ki, tam əşyalı satılır. Gördüyünüz əşyalar divandır, stol, stuldur, televizordur, kondisionerdir, soyuducu, hamısı bunlar satış qiymətinə aiddir. Mətbəx bura salınıb. Tam yaşayışlı bir kompleksdir. Məktəb, bağça, digər zəruri yaşayış obyektləri hamısı mövcuddur. Qiymət ilkin olaraq 73 min manat təklif olunur. Real alıcıya endirim olunacaq. Döşəməsi parketdir. Bura isə yataq otağıdır. İstilik sistemi kombidir. Qaz, işıq, suyu daimidir. Kupça var, ipoteka yararlıdır. Və burada isə sanitar qovşaq yerləşir tam təchizatı ilə. Və girişdən solda belə bir balaca dolab da var. Bir daha mənzilini çatdırım. Masazır qəsəbəsi, Yeni Bakı yaşayış kompleksi, 7 mərtəbəli binanın 4-cü mərtəbəsi. 2 otağa düzəlmə, tam əşyalı, qiymət 73 min manat təklif olunur. Əlavə suallarınız olarsa 050 205 44 55 nömrəsi ilə əlaqə saxlayıb suallarınızı ünvanlaya bilərsiniz. Kanalımıza abunə olub bəyənməyi unutmayın. Öncədən təşəkkürlər.